Amamızın severəy dinlədiyi Ala gözlüm, yəni nə eləyim mahnısının hekayəsini bilirsiniz. Mənə görə əbədi eşki hekayəsidir bu. Deməli, Böyük Vətən müharibəsi dövründə Rəsul Rıza siyasi müxbir kimi Kırma gedir. Həyat yoldaşı, tanınmış şair Nigar Əfibəyli də Rəsulun yolunu gözləyəndə o həsrətlə belə bir təsirli şeir yazır. Yəni Ala gözlüm mahnısının sözlərini. Hətta Nigar xanım vaxtı səmat vurğuna mən də cəfəyə getmək istəyirəm deyirmiş. Təsəvvür eləyin. İllər sonra Rəsul Rıza yüksək təzyiqdən xəstəxanaya yerləşdirilir. Səndəmə həmin vaxtlarda Nigar xanımada xərçəng diaqnozu qoyulur. Rəsul Rıza Nigarın xəstə olduğunu biləndə təzyiqi qalxır və dünyasını dəyişir, amma onun öldüyünü Nigar xanıma demirlər. Əmin Sabitoğlu Nigar Əfibəylinin bu ölümdən xəbərsiz olmasından çox təəssüflənir və dərhal bu şeirə mahnı bəstəleyir. Mahnının ilk lent yazısını xəstəxanaya, Nigar xanımın yanına gətirirlər, lakin Sonradan qərarı alınır ki, Olenti xəstəxanadan aparsınlar. Çünki Nigar xanım hələ də Rəsul qızının ölümündən xəbərsiz idi və hətta xəstəxanaya gəlmədiyi üçün Rəsuldan incidiyini deyirmiş. Akif İslamzadə danışır ki, Nigar Rəfibəyli məhz bu mahnıdan sonra Rəsulun öldüyünü anlayıb və çox qısa müddət sonra Nigar Rəfibəyli özü də dünyasını dəyişir. Onların tanışlığı da çox təsirli proseslərin nəticəsidir. Nigar Əfəliyənin Bakıya sürgün olunması. Burada Rəsul Rza ilə tanış olmaları. Ardınca təsadüfən hər ikisinin eyni fakültəyə sənəd verməsi və s. İndi kim məni inandıra bilər ki, qəlblərin bir olması mümkün deyil? Daşırlar dünyasını dəyişib, lakin həqiqi sevgidən doğan əsər, o sözlər, o eşqi əbədi olaraq sənin, mənim və bizdən sonra yaşayacaq insanların qəlblərində yaşadır, yaşadacaq. İndi kim deyə bilər ki, evə deşki yoxdur. Belə düşünməyin ki, onların arasında anlaşılmazlıq olmurdu. Müsahibələrinin birində özləri deyir ki, "Bizim fikirlərimiz həmişə üst-üstə düşünür. Odur ki, ideal ailə modeli əslində var. Sevməkdən əlavə, bir-birini başa düşən və olduğu kimi qəbul edən ailə. Hər bir xasiyyəti ilə, çətinlikləri ilə, çatışmazlıqları ilə, keçmişi ilə, bugünü ilə qəbul edən ailə. Birinə çobud desək, əyibləri ilə qəbul edə bilmirsinizsə qurmayın o münasibəti." Ayılar bir-birinin ömrünü qaratmaq üçün yox, bir-birini tamamlamaq üçün qurulur.